Ukrayna F-16 pilotları Rusiya ilə döyüşmək üçün çox qısa müddət ərzində öz uçuş üslublarını kökündən dəyişməli oldular və bu pilotlar üçün böyük problemdir. Bu barədə Union məlumat yayıb. Bildirilib ki, Ukraynalı pilotların keçməli olduqları böyük dəyişikliklər onların köhnə vərdişləri, yaddaşa həkk olunan köklü məlumatları aradan qaldırmağa çətinləşdirir. ABŞ və bəzi Avropa ölkələrində Ukraynalı pilotlar 9 ay təlim keçir. Əksər qərb pilotlarına isə döyüş təlimlərini mənimsəmək üçün 3 il vaxt verilir. Məlumatda həmçinin qeyd olunub ki, F-16-lar Ukraynaya ilk dəfə avqust ayında gəlməmişdən əvvəl pilotlar hidravlik sistemlərlə təchiz edilmiş Sovet dövründən qalan təyyarələrdən istifadə edirdilər. F-16-lar isə kifayət qədər fərqli və olduqca həssas sistemlərə malikdir. Bu da təbii olaraq pilotlarda ciddi çətinliklərə səbəb olur. Xatırladaq ki, bir müddət əvvəl Ukraynada F-16 qırıcısı qəzaya uğramışdı. Bu səbəbdən Volodymyr Zelenski ölkənin hərbi hava qüvvələri komandanını vəzifəsindən azad etmişdi.